Norveçin Helge Ingstad gəmisi Suriyanın su hövzəsinə daxil olmaq əmrini gözləyərək beynəlxalq sularda lövbər salıb. Onun yaxınlığında dünyanın ən böyük konteyner gəmilərindən biri olan Tayku dayanıb. Tayku kimyəvi silahları məhv edilmək üçün xüsusi hazırlanmış Amerika gəmisinə çatdırmalıdır. Helge Ingstad gəmisinin kapitanı Per Rostad. Hərbi təhlükəyə gəldikdə vəziyyəti nəzarət edə biləcəyimizi düşünürəm. Lakin burada konteynerlərlə bağlı və ya başqa texniki problemlər də ola bilər. Kimyəvi silahlar əvvəlcə Suriyanın Latakiya limanına çatdırılmalıdır. Keçən ay Suriya hökumət qüvvələri Dəməşqdən Latakiya yolda üsyançıların nəzarətində olan iki əsas şəhəri yenidən ələ keçirə bilib. Lakin təhlükəsizliklə bağlı problemlər və hava şəraitinin pis olması dekabrın 31-i qoyulmuş son möhlətə qədər silahların çıxarılmasına imkan verməyib. Beynəlxalq və Strateji Araşdırmalar Mərkəzində təhlilçi Mark Fitzpatrick. If one looks at all the problems, əldə etdiyimiz inkişafa baxarsaq, bir neçə ay kim təsəvvür edə bilərdi ki, Suriya bütün kimyəvi silahlarını açıqlayacaq, kimyəvi silahların hamısını məhv edəcək. Suriya, Birləşmiş Ştatlar, Çin və başqa ölkələr əl-ələ verib əməkdaşlıq edəcək. Norveç və Danimarka ilə yanaşı Çin də silahların müşayiət edilməsi üçün öz gəmisini Suriya sahillərinə göndərib. Çinin Xarici İşlər Nazirinin müavini Li Bodong. Çinin bu addımı atması, Suriya məsələsinin siyasi həllinin tapmasına çalışması ilə əlaqədardır. Bu, Çinin BMT Təhlükəsizlik Şurasının üzvü kimi dünyada sülh və təhlükəsizliyin qorunması işinə məsuliyyətlə yanaşdığını göstərir. Mark Fitzpatrick beynəlxalq ictimaiyyətin əməliyyatda əməkdaşlıq səviyyəsinin presidenti olmadığını vurğulayıb. Onların yalnız bir neçəsi münaqişəyə müdaxilə etmək istəyirdi. Əslində, heç kəs müdaxilə edilməsini istəmirdi. Lakin sülh səylərinə, kimyəvi silahların məhv edilməsinə gəldikdə hamı işə cəlb edilib. Keçən il avqust ayında Suriyanın Quta ərazisində kimyəvi hücum beynəlxalq ictimaiyyətin qəzəbinə səbəb olmuşdu. Suriya hökuməti hücuma görə məsuliyyət daşıdığını inkar edib, lakin beynəlxalq təzyiqlər altında kimyəvi silah arsenalını təhvil verməyə razı olub. Müxalifət qruplarının koalisiyası olan Suriya Milli Şurasının nümayəndəsi Mahmud Əlhəmzə kimyəvi silahların məhvi prosesində inkişafı alqışlayıb. Bu silahların məhvi beynəlxalq ictimaiyyət üçün böyük uğur olacaq, təkcə Suriya üçün deyil. Təbii ki, biz bu silahlara qarşıyıq. Lakin Suriyalıların qarşılaşdığı və onları narahat edən həyat şəraiti bizim üçün daha əhəmiyyətlidir. Həyat şəraiti isə getdikcə ağırlaşır. İnternetdə yerləşdirilmiş görüntülərdə Homs və Dəməşq şəhərlərində insanların yaşadığı ərazilərin artilleriya atəşinə tutulduğu göstərilir. Suriyada insan hüquqlarının müşahidəsi qrupu münaqişə nəticəsində 130 mindən çox insanın həyatını itirdiyini bildirir. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.